Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayevaya yeni vəzifə verilib. Moderna saytı bildirir ki, Leyla Abdullayeva diplomatik fəaliyyətini Fransada davam etdirəcək. Onun tezliklə həmin ölkədə diplomatik xidmətə başlayacağı açıqlanıb. Məlumata görə qurumda mətbuat katibi vəzifəsi isə Ayxan Hacızadəyə həvalə olunub. Xarici İşlər Nazirliyinin yeni sözçüsü bundan öncə Azərbaycanın Amerikadakı səfirliyinin müşaviri vəzifəsində çalışıb. Məsələ ilə bağlı Leyla xanımla əlaqə saxlanılıb. Leyla Abdullayeva bildirib ki, hələ ki işinin başındadır. Məlumat üçün xatırladaq ki, Leyla Abdullayeva 2018-ci ildən etibarən Xarici İşlər Nazirliyinin mətbuat katibi vəzifəsini icra edir.